Türkiyədə baş verən güclü zəlzələ nəticəsində dağılan yeni tikilən binanın padratçıları qaçarkən tutulub. Hatay'da 2013-cü ildə Rönesans Rezidans adlı tikinti şirkəti tərəfindən inşa olunan bina bir anın içində yerlə yeksan olunub. Bu hadisədən sonra Rönesans Rezidans adlı tikinti şirkətinin padratçıları qaçmağa cəhd göstəriblər. Onlar havalimanında saxlanılıblar. Qeyd edək ki, bina Hatay'da 2013-cü ildə inşa olunub. Rönesans Rezidans adlı tikinti şirkətinin tikdiyi 12 mərtəbədən 250 mənzildən ibarət olan bina yerlə yeksan olunub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Adıyaman'a gedib. Təbii fəlakət zonasında çıxış edən Türkiyə dövlət başçısı zəlzələ nəticəsində evi dağılan vətəndaşlara bir illik kirayə haqqının ödəniləcəyini bildirib. Çadırlarda qalmaq istəməyən vətəndaşlarımıza bir illik kirayə haqqı ödəniləcək. İstədikləri yerdə ev tutaraq yerləşə bilərlər. Məlumat üçün bildirək ki, Türkiyə Prezidentinin Adıyaman'dan sonra Malatya'ya getməsi planlaşdırılır. Xatırladaq ki, Türkiyədə güclü zəlzələ nəticəsində ölənlərin sayı 18.991 nəfərə çatıb. Təbii fəlakət nəticəsində 75.523 nəfər yaralanıb.